Əhsan qüdrətinə ana təbiət. Gör nələr yaradıq el bu dərədə. Sığmır məcrasına köpüklü çaylar. Hay haray qoparıb sel bu dərədə. Sənət baxçasında güllər bitirər. Yurduna səadət, rövnək gətirər. Neçə alimləri kama yetirən duyğular gizlənib bil bu dərədə. Desələr şanəsən teldən ayrılma. Obadan ayrılma, eldən ayrılma. Alqa, çiçəkdən güldən ayrılma. Yaşa bu dərədə, öl bu dərədə. Gəlin o qəhrəman gələbəyini bir ürəkdən alqışlayaq.